2000-ci illərdə əməliyyat olunan 1 milyonçu ona narkoz vurulmasını istəmir. O, mərhum müğənni Baloğlan Əşrəfovun ifasını dinləyərək əməliyyat olunmaq istədiyini deyir. Bu sözləri aparıcı aktrisa Fidan Axundova söyləyib. Onun aparıcısı olduğu o yüz verilişinə qonaq olan Baloğlan Əşrəfovun oğlu Peyman Əşrəfov isə bu faktı təsdiq edib. Atam özü də məsləhət bilmirdi ki, biz həmin şəxsin adını səsləndirək, amma belə bir hal baş verib. Sözü gedən şəxs atama avtomobil hədiyyə edib. Daha sonra həmin maşını atam mənə bağışladı. Xatırladaq ki, əməkdar artist Baloğlan Əşrəfov ötən ilin aprelində 70 yaşında koronavirustan vəfat edib.